Baku Medical Plaza xaricdə yüksək səviyyəli tibbi təhsil almış yerli həkimlər və tanınmış mütəxəssislər yüksək tibbi xidmət, müasir tibbi avadanlıqlarla pasiyentlərin böyük rəğbətinə qazanıb. Klinikanın xidmətlərindən artıq Muxtar Respublika sakinləri də yararlana biləcək. Yeni klinika Naxçıvan şəhərinin Heydər Əliyev prospektində Təbriz Otelin yanında fəaliyyətə başladı. Tanınmış özəl tibb müəssisələrinin olan Baku Medical Plaza klinikasının yeni bir filialı artıq Odlar Yurdu Azərbaycanın ayrılmaz hissəsi olan Naxçıvan şəhərində fəaliyyətə başladı. Müasir tibbi texnika ilə təchiz olunmuş ixtisaslı həkim kadrların artıq Naxçıvan əhalisinin xidmətində olacaq. Klinikanın yüksək ixtisaslı tibbi personalı ən müasir tibbi avadanlıqlarla ultrasonografiya, nevrologiya, kardiologiya, pediatriya, ginekoloji və digər tibbi xidmətlər göstərir. Sonsuzluğun müalicəsi və suni mayalanma sahəsindəki yüksək nailiyyətlər isə mərkəzin ən böyük uğurlarındandır. Bütün Baku Medical Plaza'larda toplamda bəlkə 10 binə yaxın kişinin sorununu çözmüşüz. Buradakı insanlara bizi hep Bakü'de görmeye geliyorlardı. Şimdi onları burada görüyor olmak belki onlara da bir nebze daha kolay ulaşmamızı sağlıyor. Artı onların da bize daha kolay ulaşmalarını sağlamış oluyor. Bundan sonra Baku Medical Plaza'ları, plazalar sonsuzluk şubesi olarak sıklıkla burada bulunuyor olacağız. Yüzlərlə gənc ailə mərkəzin yüksək ixtisaslı həkimlərinin tövsiyə və müalicəsi əsasında övlad sahibi olub. Klinikaya müraciət edən Quliyevlər ailəsi isə dünyaya gələn üçəm övladları ilə bu sevinci 3 qat yaşayır. Onun sayəsində 300-lərə sahib olmuşuq. Bugün gəlmişiz əlləriyyətini vəziyyət edək, təşəkkür edək. Çünki uşaqlarımız onun sayəsində bugün üçün qızamızda sağlıqları yerindədir. Təşəkkür edək əlləriyyətini. Sevgili Mustafa Zayda, Şövkəç Kərimli, Samir Mehdiyev, Xəbərlər.